Salam, xoş gördük yenə də sizləri. Space-in əziz doğma izləyiciləri. Bugün yenə də mətbəx işimizdə yığışmışıq. Təbii ki, işimiz var deyə yığışmışıq. Hamınızı salamlayıram və Əmrə də sizi salamlamaq istəyir. Selamlar əziz dostlar. Yenə evlərə şənlik yeməklər, xoş sohbətlərlə Tərlən abi ilə bərabər qarşınızdayız. Çox gözəl yeməklərimiz olacaq bugün. Tərlən abicim. Xoş söhbətlər olacaq deyəndə ki, Əmr, özümü xoş aparacaqsan, xoş olacaq. Aparmayacaqsan, olmayacaq. Başa düşdün, Əmr, yəni bax, mənim xasiyyətim də budur. Mən özümü xoş aparmıram. Hə, yeri gəlmişkən, bizim bir dost var, o dedi ki, Əmrənin bu yaxınlarda ad günü olub. İstəyirəm, Əmrəyə hədiyə yollayım, şef papağı yollayacaq sənə. Şef papağı? Nə dəydi? Dəyər təbi. Niyə dəyər? Harama taxım, mən də nə var da döküləcək? Əmrə, var da, artıq var, var. Harada var? Görsən, bax. Doğrudan. Haa, bir xeyli artıb, Əmrə. Tərhan, doğrudan deyirsən, burada tək-tək varım da, sənə şampunlar. Hə, yeməyi bir pişir, ay Əmrə, səni tük çıxardan baxdım, yeməyi bir pişir. Pişir elə. Bugünkü menu nədir? Bugün çox güzəl yeməklərimiz, tariflərimiz olacaq. Nədir bunlar? Öncə səninlə bir yerdə, sən də bana kömək eləyəcəksin. Mor düyü salatı, yəni bənövşəyi düyü salatı. Əstəxfirullah, mən tərcümə eləmək istəyirdim. Baxdım, gördüm ki, Əmrə əməlli başlı tərcümə elədi. Demək, bənövşəyi düyü salatı. Sonra? Hədi. Yenə uşaqların çox bəyənəyəcəyi bir supumuz var, qarqıdalı supu. Əmrə elə bilir ki, hal-hazırda Azərbaycan dilində danışır. Sup Azərbaycanca deyil, qarqıdalı şorbası. Diğer yemeğimiz komple İtalyan. Bunda heç də bula bilməyəcəksin. Doymaq makaronlarının nəfis spagettisi ilə spagetti fettuccini yapacaq. Və ən son yeməyimiz bildirçinin içində qozun əvəzinə keyşudan hazırlanma ləvəngi düzəldəcəyik. Məncə möhtəşəm olmalıdır. Bənövşəyi düyü salatı. Əvvəlcədən suda isladılmış düyü duru yağda qovrulur. Düyünün hazır olmasına bir az qalmış, üzərinə su əlavə edilir. Yumşaldıqdan sonra isə çuğundurun 150 qram sıxılmış şirəsi onun üzərinə əlavə edilir. Hazır olduqdan sonra bir kənara qoyulub düyünün soyumasını gözləyirik. Düyü soyuduqdan sonra bunun üzərinə konservləşdirilmiş qarqıdalı, xırda doğranılmış turşu xiyar, cəfəri, şüyüd və zövqə uyğun olaraq duz əlavə edilir. Yalnız bundan sonra üzərinə duru yağ və nar şərəb əlavə olunur və masaya servis edilir. Südlü qarqıdalı şorbası. Şorbamızın hazırlanması üçün əvvəlcədən 25 qram duru yağ, 50 qram kərə yağı qazana əlavə edilir. Yağ qızdıqdan sonra 50 qram un qazana əlavə olunub, qoxusu çəkilənə qədər yaxşıca qovrulur. Daha sonra qazana 300 qram süd, bir az sonra isə 300 qram bulyon əlavə edilir. Şorbanın qaynamasına az qalmış, qazana konservləşdirilmiş qarqıdalı əlavə edilir. Şorbamız hazır olandan sonra isə ayrıca bir tavada kərə yağına bir az qırmızı paprika biberi, bir az qırmızı şirin biber və pul biber əlavə edilib yaxşıca isidilir. Bundan sonra alınan qarışımı şorbanın üzərinə əlavə edib masaya servis edirik. Spagetti Alfredo. Yeməyin hazırlanması üçün əvvəlcədən 50 qram duru yağ və ya kərə yağı qazana əlavə edilir. Yağ qızdıqdan sonra xırda doğranmış toyuğun döşəti qazana əlavə edilir. Toyuğun döşəti yaxşıca qızardıqdan sonra üzərinə xırda doğranmış göbələklər əlavə edilir. Yeməyin suyu çəkiləndən sonra üzərinə 2 diş əzilmiş sarımsaq əlavə edilir. Yalnız bundan sonra 200 qram qaymaq yeməyimizin üzərinə əlavə edilir. Yeməyin qaymağı qatılaşandan sonra üzərinə duz, istiyot, quru reyhan və rəndədən keçirilmiş parmizan pendiri əlavə edilir. Ayrı bir qazanda spagetti makaronumuz al dente şəklində əvvəlcədən hazır edilir. Onun suyundan bir çömçə alınan qarışımın üzərinə əlavə olunur. Sonra spagettinin özünü də bu qarışıma əlavə edirik. Spagetti Alfredo yeməyimiz hazır olan kimi masaya servis edilmək üçün üzərinə parmizan pendiri əlavə olunur. Bildirçin ləvəngi.
Yemeğimizin hazırlanması için evvelceden bir neçə bildirçin duzlanıp, isti otlanıp, alça turşusu da vurulduqdan sonra bir kenarda bir neçə saat gözlədilir. Keşu ləvəngisinin hazırlanması için 150 gram keşu rendeden geçirilir. Bundan sonra ise bir baş soğanın suyu sıxıldıqdan sonra ləvəngimize əlavə olunur. Daha sonra duz, istiyot ve zoğal turşusu ləvəngimize əlavə olunaraq yaxşıca karıştırılır ve bir kenarda gözlədilir. Ləvəngimiz zoğal turşusunun rengini yaxşıca tutması için bir gün evvelceden hazırlansa daha yaxşı olar. Hazır olan ləvəngilərimiz bildirçinlerin içine doldurulur. Evvelce 180 derece istide sobada hazır olana kadar pişirilir. Daha sonra ise tavada kere yağında her tarafı kızarana kadar kızardılır. Bildirçin levengisi masaya zoğal ve alça turşusuyla bir yerde servis edilir. Əziz tamaşaçılar, bugünler bizim burada çok hoş ve xüsusi bir qonağımız var. Qonağımız da bura boşu-boşuna gelmeyip, səbəbi yeni məhsulun təqdimatıdır. BF Home mağazasından xanım nümayəndə göndərilib bura. O bizə yeni məhsulla tanış edəcək və bizim eksperimental yeməyimizdə bizə kömək ola biləcək yeni məhsulunu təqdim edəcək. Hoş gəlmişsiniz xanım. Hoş gördük Tərlan bəy. Çox sağ olun dəvətiniz üçün. Verişiniz xeyirli uğurlu olsun. Bugün sizlərə Falez markamızın glass modelindən danışacağım. Bu bizim wok tavamızdır. Bilirsiniz ki, xanımların ən sevdiyi professional tavalardan biridir. İçərisi də çörü də granit qaplamalıdır. Arxa diski alüminium polad qaplamalı olduğu üçün istiliyi eyni anda paylayır və bu da yeməklərin yanmasının qarşısını alır. Qrupları... Eyni vaxtda bütün məhsullar bəli, pişir. Bəli. Qrup hissəsi 1300 dərəcədə bişmiş silikonla hazırlanır və bu da deməkdir ki, yanmasına qarşısını alır, yəni ərimir, isinmir və içərisində ağ, qəhvəyi tonlarda granit var. Əla. Bu digər tava biz sifariş verdiyimiz tavadır, səhv eləmirəmsə. Bəli. Ən sevilən tavalardan biridir, çünki qrupları birləşmə olduğu üçün siz sobada bunu istifadə edə bilərsiniz çox rahatlıqla. Və qeyd edim ki, bu tavarında həm steklərinizi qızarda bilərsiniz, həm də ki, şirinyatı, yəni kek falan siz burada qızarda bilərsiniz. Əziz tamaşaçılar, bax bu gördüyünüz tavada biz bugün eksperimental bir yemək pişirəcəyik. Məhz bunun üçün bu tavanı bura gətirmişik. Milli mətbəximizə aid olan bildirçin ləvəngisini pişirəcəyik. Daha doğrusu, ləvəngi bizim milli mətbəximizə aiddir. Amma bildirçinin içində keyşudan hazırlanmış ləvəngi hazırlamaq eksperimentimizdir. İnşallah ki, tamaşaçılar da bəyənər. Və xanım nümayəndəmizlə sonra dadına baxarsınız və bizə deyərsiniz, bəyəndiniz, bəyənməniz. İnşallah, sağ olun. BF Home-a bizdən təşəkkür. Siz sağ olun. Əziz dostlar, evet, bugün bildirçin ləvəng yapacağız, amma tabii ki içində öyüdülmüş keju. Biz əvvəlcədən hazırlamışıq, duzlamışıq, istiyotlamışıq, turşulamışıq, sadəcə onu pişirmək qalıb. Ondan başlayayım mən. Hemen başla sen doldurmaya. Ben de bu arada salatamızı, düğümüzü hazırlamaya başlayayım. Ben de başlayayım işime. Adem ben elceyi almışam Emre. Elceyi almışam. Ben hemen çünkü, buradan alıyorum Terlan abicim. Çünkü böyle diyeyim de. Aslında biz yemeği özümüz yeyirik deyə ehtiyac yoxdur bunu eləməyə. Yəni bir-birimizin evində qonaq olan adamlarıq. Amma sadəcə olaraq başqa dostlarımız da burada var. Onlar da yemək istəyirlər və biz buna görə qərara gəldik ki, bugündən sonra Əmrə ilə yeməklərimizi pişirəcəyik Əlcə ilə. Evet. Bir-birimizə qonaq oluruq deyəndə də yəni haftada 4 dəfə biz desə, bən desə bir dəfə Tərlan abi də oluyor. Yani onu da size hatırlatmak isterim, hörmətli izleyiciler. Aslında böyle deyim de, yani ben Emre'ye daha çok konak eliyorum. Sadece olarak bu Emre o kadar dahtı yemeyler pişirir ki, ben derim Emre, gelirim size, Emre ona göre yemeği pişirsin, hazırlasın ki, ben gelim yiyeyim. Ben orada bir tane dəlcək. Ben size gelende niye prodakları ben alıram? Onu da başa sal bir tane sene zahmet. Ərzaqları ona görə sən alırsan ki, Əmrə. Çünki sən şefsən də, sən ərzaqları daha yaxşı tanıyırsan.
Belə oturub duranda demirsən, mən şefəm. Şeflik hər şeydə elədir. Deyilən ki, mən ərzaq almaqda da şefəm. Oldu. Sən heç sponsor olun. Mən sənə o şəraiti yaradım. Sən sponsor olun da mən, axır ki. Bəli. İndi. Bilirdirçin. Bunu bircə dəfə yapa bilən böyle, bircə dəfə udulası bir yemək olacaq bu. Mən Dərlən abi, olacaq. O sümüklə yenər də, mən deyim sənə. Çıtır çıtır. Birazcık duru yağımızı atıyoruz tavamıza. Simiçka yağı. Mıydı? Güne bakan yağı. Güne bakan yağıydı. Programdan qabaq bayağı bir laf yedik bundan. Duru yağımızı attık. Kızdıktan sonra da düğümüzü kavuracağız bunun içinde. Tanemciğim, bu arada onu önce fırına sonra da buraya vereceğiz değil mi? Evvelce istirham. Onu hemen bir hazırlayayım ben. Hazırlayacağız. Onu 180 dereceye koy. Üst alt convention. Konversasiya edir o içeride pərlər istini eyni yayır. Daha sonra isə göndərilən tavada, BFHM-ın tavasında biz onu soba üzərində, mətbəx sobasının üzərində pişirəcəyik. Yeri gəlmişkən, əziz tamaşaçılar, Əmrədən soruşanda deyirəm ki, bu bəs rus dilini harda öyrənmisən? Məni alladırdı ki, bəs gəldim, müəllim tutdum, yəni belə elədim. Müəllimlər öyrətdilər mənə rus dilini. Amma elə deyilmiş. Əmrə, kruiz gəmilərində sən demə, belə deyim də, Rusiyadan olan turistlərlə də tanış olub və məcburiyyətdən rus dilini öyrənib. Amma Azərbaycan dilində yaxşı öyrənmişəm, sən onu bilmirsən. Azərbaycan dilində elə danışır, elə danışır. Yəni, bəzi sənə sözlər deyirəm. Var ki, yəni, təsəvvür eləyin, Əmrə Azərbaycan dilində hərdən əsəbləşəndə belə, mən tıncıxıram. Öyrənib, ləhcəsini də öyrənib, adam. Təsəvvür edirsiniz bunu. Əziz dostlar, yağımız qavruldu, daha doğrusu qızdı. İçinə düyümüzü atıyoruz. Düyümüzü daha öncə 20 dəqiqə qədər ılıq suyun içində bəkletmişdik. Nişastasını öldürmək üçün. Senin durum nə yerdə, Təlan abicim? Məndə vəziyyət, Əmrə, yaxşıdır. Demək belə. Əziz tamaşaçılar, bizim bildirçinlərin ləvəngisi artıq içinə əlavə olunub. O hazırdır sobaya girməyə, bir balaca sobanın qızmasını gözləyirik. O vaxta qədər mən sizə nəyi demək istəyirəm. Bizim ləvənginin, keşir ləvəngisinin tərkibi. Keşir ləvəngisinin tərkibində təbii olaraq üyüdülmüş keşir. Keşirini üyüddükdən sonra biz ora əlavə elədik quş üzümü və kişmiş. Duzun istiyotunu da əlavə eləyəndən sonra bir balaca da oraq zoğal turşusu əlavə elədik. Məhz zoğal turşusu əlavə elədiyimizə görə, görürsünüz, bax, mənim köynəyim rəngindədir. Əgər buna alça turşusu əlavə eləsəkdik, bu biraz daha tünd rəngdə olacaqdı. Amma bildirçinlərimizi alça turşusu ilə turşulamışıq və duzluyub istiyotlamışıq. Mənim bildirçinlərim hazır, bizim xüsusi tavamızı Əmrə zəhmət edirsə. Həmən vereyim. Təlan abicim, bu arada dedik ki, düyümüz qavruldu. Bunun içinə 1,5, yəni 1,5 stekan çuxundur suyu ancaq. Salatımıza rəngi verəcək olan malzəmə bu. Nəinki rəng verir, həm də çuxundur özü də sağlamlıq mənbəyidir, vitamindir. Çox. Uşaqların onu yeməsi ümumiyyətlə yaxşıdır. Mən belə deyim də, evdə həmişə yoldaşıma deyirəm ki, uşaqlara bol tərəvəz ver, xüsusilə də çıxındır, kök. Bu, siz də eləsəz daha yaxşıdır. Uşaqlara çox xeyri var. Tələn abicim, bayaq sən demişdin də, mən də ilavə etmək istəyirəm. Bu çıxındırın suyu özəlliklə Türkiyədə həkimlər tavsiyə verir qocalmış kişilərə. Məsələn, sənə görə çox yaxşıdır ki, Mən nə qədər, nə qədər qoca olsam da dəyərəm min cavana, çörəyi yemərəm mən yavana. Ürək, davləyə nə mi diyorsunuz o tansiyona,
Bir de sindirim sistemine çok yakışı gelir. Bence sen çok tez tez istifade et. Bir de hemen şunu kabağını bağlayayım. Az tamaşaçılar, bana bu koca kişi diyen eminin yaşı aslında benden çoktur. Bir de ki adamdan adama bakanda bilinir de kim bak, kocadır, kim emin. Orhan. Şimdi abi deyirsen, böyük kardeş deyirsen ben sana şeyler fert eləmirəm ama daha koca kişi yok. Evet, Teren abicim. İndi çuğundur suyunu verdik. Aha. Altını da yarım ateşe aldık diyeyim Vanfo'da. Suyunun çekmesini göreceğiz. Bu arada ne yapalım biz? Supumuzu yapalım. Başka çorbaya olur. Başla. Çorbaya başlıyorum. Supu senden öğrendiğime göre sup diyelim. Yani. Az tamaşaçılar, Emre çorbanı hazırlamaya başlayıp o vakte kadar ben ne inirəm? Sobaya bildirçinleri koymamıştan evvel zoğal turşusu götürürüm. Bura zoğal turşusuna su əlavə eləyəcəm. Həm bildirçinlərimizin üzərinə əlavə edirik. Həm də biraz tabanına atalım. Bəli. Yapışmasın. Bildirçinlər də zoğalın dadını tutsun. Həm də geridə qalan zoğalın suyunu əlavə edirik tavamıza. Və ben burada çok az bir şey oraya ilavə koymak istəyirəm. Yağ. Hemen. Bəli. Yox. Mən də əlavə edəyərdim. Rozmari. Böyle atalım. Güzel bir tat koku versin. Əla. Demek bu hazır. Bildirçinlər təntənəli surətdə girir Ankastra sobamıza. Dandaradam. Dararadam. Barababababam. Bununla bildirçin bitmir. Bildirçin oradan çıxandan sonra biz istəyirik onu bir balaca da qızardaq. Biz seninle bugün yola gidemeyeceğiz. Ben ona fikir verdim. Yani programdan qabaq da bu Azerbaycan diline göre ben çok danladın sen. Danlanmalısan da. Eğer onda gelmişsen sabah bura, ben sana hiç ne demirəm. Türk dilinde danış. Biz Türkleri birebir anlayırıq. Ama Rus dilinde burada danışma. Asla. Rus dilinde danışmıram. Rus dilinde danışmak istiyorsanız danışım sana buradan pasılka Rus dilinde de. Bu dəqiqə sənə Terlan abicim. Seni poçla yollayan Emre. Terlan abicim. Bu dəqiqə sənə konkret söz verirəm. Temboli Rus dili danışmayacağım bugün. Bir dənə dalıcan Klyanus da deyilən hamı bilsin ki sən qətiyyən Rus dilinde danışmayacaksın. Asla. İndi Terlan abicim tavamıza birazcık zeytinyağı koyduk. Eyvallah. Haradasa bir kaşık kadar kereyağı. Kereyağı. Böyle. Öyle bir yemek kaşığı kadar desek olacak. Zeytinyağı da mis gibi koktu bu arada. Süt alabilirdin orada. Süt. İndi birinci istekanımızı da attık. Aha. Artık bu dakikadan sonra bunu çırpıcıyla karıştıracağız. Bu bizim qarğıdalı çorbamızdı. Bəli. İkinciyi de attık. Aha. Daha sonra bulyonları əlavə eləyəcəyik. Bəli. Sen bunu karıştırabilirsin. Elbette karıştırabilirim. Bunu karıştırmak, biraz karıştırmalıyam ya necə? İndi ben onun içine hafif kaynattan sonra toyuq sularımız var. Onları ilave edeceğim. Böyle sakit sakit karıştır, un yapışmasın. Un artık karışmayıp evet, onun içinde. Hele de tam böyle dibine yapışmasın. Aslında unun ətri gelir buradan bana. Gelir. Unun kokusu yaktır, gelir, geçerlidir. Yaktır. Çok ha, lezzetli bir su. O halva için umac eliyende həmin iyi gelir. Bəli, bəli. Sen halva umac eləmişsin, hə? Çox. Siz de umac eləmişsin. Onun riskli benden çıkıp da. Nə sənlə çıxıb, Emre? Mən yaslarda umac halvası yiyəndə sən bəlkə də hələ dünyaya gəlməmişsən. Hələ danışırsan sən. Çay böyüdü. Məndən çıxıb dərkən qoca, qoca kişidir deyə yəni bu dünyaya gəlmişdir məndən əvvəl. Anket yapalım. Aziz dostlar, önümüzdəki hafta ben istəyirəm Terlan abiyə ve bana bir anket düzəldəlim. O mu yaşlı, mən mi yaşlı görelim. Yaş pasportla, anketlə deyil də, yaş başda olur. Sözün əsl mənasında insan başdan qoyur.
Bak indi bu əmi qocadır, ya mən qocayam. Bak hansımız qocayır? İkimiz də aynı yaşdayıq, ikimiz də cavanıq. Ya böyle deyək. İndi Pəhlən abicim, devam edeyim mi? Devam et. Buraya hemen artık birinci bakal diyelim steykandaki bulyon. Bulyonumuzu attı. Toyuk bulyon. Toyuk bulyonumuzu əlavə edeyim. Evet. İkinciyi de atalım. Bunu güzelce artık kaynayana kimi karıştıracaksın. Başından ayrılmıyorsun Pəhlən abicim. Haradasa yarım saat. Emre elə sarırsam, hemen yarım saat burada kazan karıştırmalıyım. Oran çayım hazır mı dostum? Geliyorum, gel. Hadi geçiyorum. Çay için gelin, sen onu karıştır. Onun başında gatti ayrılmak olmaz, gatti. Gel uzun karıştır, Emre. Hambalın zadın var sen burada. Bir de köpeğe desin. Bu adam diye aşmaz, bu da bana çorba karıştırır. Reklamlarda özünü tarif etsen, özün yapmış kimi? Eyle de bari desinler, ha, eğilir de. Yaxşı, ben senden Emre, üzül istedim. Çok xayiş edelim, bu işi benden təhvil al. Hemen, çok xayiş edelim. Geldim. Ve sen ne diyeceksin şimdi? Bugüne kadar seni bir pis deyirdim senden. Bugünden seni beş pis deyeceğim. Es tamaşasın. Bunun kimi hain, bunun kimi adama ben... sözün əsr mənasında torba tikan adam mən görməmişim. Mən... Təsəvvür edirsiniz, mən orada qaşığı verir ki, karıştır bunu yarım saat. Ooo. Öyle şey olur. Şokda yeme. Şokda değil. Bizim bildirçinlere bakmak istiyorlar, mən es tamaşasılar. Bir şiir deyim bildirçinlere. Eyledin ya. Aziz dostlar, bu arada supumuz yavaş yavaş kaynıyor. Hafiften ne yapıyordu? Göbek atmaya başladığında Pəhlən abicim. Bəli. Bunlara gargıdalı ve duzunu, istotunu vereceğiz. Supumuz da çok güzel koktu Pəhlən abi. Müthiş koktu. Emre, bizde burada sup yoktu. Bizde burada şorba var. Gel belə danışaq da Emre. Sən hər dəfə bir rus sözü işlədəndə, mən səndən cərimə olaraq müəyyən bir məbləğ pul alacağım. Yaxşı. Mən bir şey demək istəyirəm. Sən rus sözü işlədirsən. Mən də işlətsəm, sən məndən var. Ümid işlədirsən də, yəni. Qeydiyyat aparaq. Bunların hamısını... Veriliş boyu tapışırarıq rejissorumuz. Kim nə qədər işlərsə, dam, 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 çıxsın, çıxsın. Və axırda, belə deyim də, aşağı yuxarı hesablayarak kimin kime ne kadar borcu var, kaytarır. Bəs cərimə ne olacak? Cərimə, məndən olsa pul olsun ama fikir verirsiniz, bu elə adamdır. Canından pul çıxanda elə bilir misin, az qalır ki, xəstələnsin də. Ona göre bak istəmir, bak pul olsun. Kardeşim, sən ne vaxt görmüşsən? Yadına sallaram ki, bir defasında danışmışdıq bu yemek mevzusunu seninle. Gəlin, bak size bir şey deyim, bak biləcəyiz. Emre, Emre. Ne vaxt, məsələn, göndərsən ki, Əmrə bir dəmə oradan aptekdən dərman al gəl. Pulunu da verirsən, Əmrə gedir aptekdən dərmanı sağ olsun, alır, gətirir. Gəl, çəkib, vururam, ədəbiyyəsi çıxmır. Bir kere sən bunu düz demirsən, ben ne olsa olsun, hamımız aynı olsaq da, pasaport ve şahsiyyət vesikası olarak harici vatandaşam ve ben ədəbə düşmür, kardeşim. Belə de yalanını ortaya çıkararım. Damn! Əziz tamaşaçılar, verilişimiz şirin-şirin davam edir. Bizim sponsorlarımız var və biz istəyirik ki, həmin o gözəl sponsorlarımızla, sevilən sponsorlarımızla sizi tanış edək. Sponsorlarımızla tanış olun. Ölkəmizin milli brendi və süfrəmizin bəzəyi olan doymaq un və makaron məhsulları artıq 20 ildir ki, alıcılarını sevindirir. Şirkətin müasir tələblərə cavab verən fabrika 2019-cu ildən fəaliyyətdədir. Doymaq makaronları əla növ sərt buğdadan hazırlanır. Xüsusi reseptlərlə hazırlanan doymaq makaronları 7-dən 77-yə hər kəsin ağız dadına uyğundur. Bir sözlə, doymaq hamının istəyi, xanımların sevimlisidir. Doymaq dadından mümkün deyil doymaq. Verilişimizi məişət avadanlıqları ilə təmin edən sponsorumuz Franke şirkətidir. İtaliyada istehsalı olan İsveçra brendi Franke'nin Azərbaycanda ilk gündən rəsmi nümayəndəsi Tekaz MMC şirkətidir. Məişət texnikasının istehsalında Franke şirkəti 100 illik ənənəyə sahibdir. Franke məhsulları qlobal bazarda öz rəqiblərinin keyfiyyəti ilə birbaşa üstələyir. Bir sözlə, mətbəx avadanlıqlarında keyfiyyət dedikdə ilk ağla gələn İsveçra markası olan Franke-yə də düşür. Mətbəx əşyaları dedikdə bugün ilk ağla gələn şirkətlərdən biri BF Home-dur.
Fales, Hür Sultan, Saflon, Nehir brendlərinin istehsalı olan mətbəx əşyalarının satışını bu firm şirkəti həyata keçirir. Seçdiyiniz bütün məhsulları yerindəcə ilkin ödənişsiz, faizsiz və tək şəxsiyyət vəsiqəsi ilə daxili kredit və ya istənilən taksit kartları ilə əldə edə bilərsiniz. Əmrə, razısan tavalarımızdan? Mükəmməl. Qazanlarımızdan bəs? Həqiqətən, hepsi çox güzəl şəkildə ısıyı dağıtıyor. Onun dışında və də tad bozukluğu yapmıyor. Bazıları yağı yakar, mesela. Tereyağını, zeytinyağını yakar. Bunlarda öyle bir durum kesinlikle olmuyor. Bilmiyorum niye Emre tamamıyla Türk moduna geçtiğinde bir tane söz. Tereyağında güzel. Ama yani böyle diyeyim de anlaşılan Rusça, şeyler. Rusça dedik. Rusça konuşuyor. Bana hoştur. Ben senin danışlığını eşitmeyi, ümumiyyətlə Türk danışlığını eşitmeyi həmişə hoştur. O başka ama çok kesinlikle Rusça konuşmamak için artık Türkçe ile Azerbaycan dilini karıştırıram ben. Yok. Belə deyim də, əziz tamaşaçılar, mən özümü götürürəm də, mən Türkiyəyə geçsəm və yaxud da bizim bir çox sənətçi dostlarımız Türkiyəyə gedəndə, əslində onlar bizim ləhcə ilə danışmağı sevirlər və buna da çalışırlar. Biz çalışırıq ki, o ləhcədə danışaq, Türkiyə türkcəsi ilə danışaq, amma onlar da bizdən öz ləhcəmizi eşitmək istəyirlər. Mən də Əmrədən elə Türkiyə ləhcəsini eşitməyi çox sevirəm, Türk türkcəsini eşitməyi çox sevirəm. Çox sağ ol, abicim. Rahat ol, abi. Çox sağ ol. Bu arada kıvam aldı. Aha. Siz orada konuşurken ben de burada mısırlarımız, gargıdalı. Zaman telebilecek ki o sütün bulyonun içine bir ölçeğini atmışsın. Şorobamızın içine... Şorobamız. Şorobamızın... Şimdi az gazını o SOP'yi veriyordum. Aziz dostlar, şorobamızın içine gargıdalı attık. Aha. Senden kömek lazım, gel bura. Ben yine geldim, yine de veresem ben iki yarım saat sonra gelişti. Edviya. Edviya? Ne vakti geldi? Azıcık tatlandırma vakti. Bak, edviyat yerine gelende ne edirik? Ben hemşe Emre'den xaric edeyim ki, Emre, edviyatı sen bu. Bir tane bak, bu kadrı bir tane mühteşem çek Orhan. Gör bak, edviyatı necə atır. Bak, ben karıştırdım. Necə atıram? Normalini atıram. Bak da, anormal. Birazcık tuz. Ooo, mühteşem. Biraz. Birazcık qara istiyot. Qara istiyot, əla. Karıştırıyoruz. Bitti. Bitti. Bugünlük bu kadar. Əslində o səbəb o gördünüz atı belə əziyyəti belə atı və əslində bax bu gün dünyada hansı trend var da hamı eyni yeməyi satır. Belə. Hamı əti qızardır satır. Amma müştərini öz restoranına bağlayan, öz restoranına gətirən yeməyin dadı deyil hal-hazırda. Yeməyin dadı deyil hal-hazırda. Sənin orada elədiyin sözün əsl mənasında Türk dilində desək artistliyidir. Artistlik, bəli. Sən onun təqdimatını möhtəşəm edirsən. Eyni steakdir, amma sən onu yandırırsan, alışdırırsan, duzun içində edirsən, ədviyyatı belə atırsan, biri belə atır və sonucda müştəri gəlib sənin göstərdiyin şovya baxmaq istəyir. Bizim işimiz seriallardadır, filmlərdədir. Belənçik şef-powerların artistliyi də mətbəxtə olur. Artistliğine devam edelim. Devam edeceğim. Buyur. Onsuz da Talan abicim indi sana yakışmaz. Yani ben seni gördüm, sen Nusret gibi garaj tot atısın. Bu ne? Garaj tot ne diyor? O ne? Hepsi hatırlamış. Yok, Nusret yok. Tuzu belli değil. Ben garaj tot belirleyelim. Ama hakikaten de dediklerinde doğruluk payı var. Hı. Stek her yerde stek. Ama Nusret özünü dünyaya tanıttı. Veyahut da Cezayir Burak. Adam farklı hiç şey eləmir. Datlı pişirir. Yemeği böyle pişirir. Bir de gülür adam. Bunu satır. Burada ne iş görür, hiç kim ona bakmır. Adam ancak kameraya bakır ve elinde ne elədiyini göstermir. Gösterir, yani özü bakmır ona. Bu da aslında ben böyle başlıyorum ki, Cezayir Burak neyi vermek istedim? Yani ben artık bilirim ne indirim. Düzdür. Bəli. Ben ona bakmağa ihtiyacım yok. Ben gözüm bağlı. Gözüm bağlı eləyirəm. Aa, yaxşı bak fikirdir. Emre, belki seninle bir tane böyle bir trendə başlayaq. Hər dəfə bir video çəkək, gözü bağlı yemək bişir. Tərlən abicim, biz o trendə çoxdan başladıq. Mən sənlə danışa-danışa yemək bişirirəmsə, mən havada da bişirərəm o yeməyi. Yo, Əmrə, indi sən asan gəlməsin, belə gözü bağlı istiyotoru tökməyə nə var? Təsəvvür edirsən, bıçaq işləyir burada. Tak-tak-tak-tak-tak-tak-tak-tak. Vav! Barmağın biri yoxdur. Üçü birdən gedər məndə. Üçü birdən? Ama indi bizim de özelliklerimiz var. Nedir bu?
Bizim de edebiyat atışımız var. Sen varsın. Senden danışırken bu yemeği yapmak var. Seni öğretmek var. Beni pişirir. Yani kimin fikri? Beni pişirir. Yemeği yok. Beni pişirir ki bir tane şöyleydi de Terlan. Gelen aydan ayrı aşbaz olacağız. Terlan abicim. Çorbamız hazır. Bəli, çorba hazırdır. Evet. Buna hiç əlavə eləməyəcəyik. Üstünə hafiften bir sos yapacağız bunun. Kırmızı istiyodlu, pardon, kırmızı toz biberle de olar, pul biberle de olar. Yağın içinde kavurup. Aa, hemen... ben bildim. Türkiye'de ona kaplama deyir sizde. Kaplama deyir, bəli, bəli. Ha, yağın içinde ədviyyatları, adətən acı ədviyyatları hazırlayır. Qəşəng o görüntü verir. Biz onu hələ hazır eləyib qoyaq. Ama şef boş kabını en sonunda hazırlayacak. Tamamdır. Yemeğimiz hazır. Şorbamız hazır. Biz bakırıq bildirçinlere. Emre, ben bildirçinlerimi tavada kızartacağım. Beli. Ona göre xayiş edelim oradan bana zeytinyağı ver. Tamam, zeytinyağı değil, kere yağı. Xayiş edelim. Kere yağı ver. Ver, ver, kere yağı ver. Kere yağı. Kere yağı. Kere yağı. Kere vereyim burada. Biz kere yağımızdan əlavə edirik bura. Ben de bu arada alfredomuza başlayayım mı Terlan abicim? Doymaq, spagetti, makaron. Doymaq, dərindən olmur, doymaq. Dəfələrlə pişirsək də, həqiqətən də yəni möhtəşəmdir. Yəni doymağın spagettisi də, makaronları da üstünə heç nə vurmasan da belə, içinə heç nə əlavə etməsən də belə, doymaq makaron və spagettiləri çox dadlıdır. Çünki xüsusi növ, sərt buğda növündən hazırlanıb, məhz o ənənələrə həm italyanlardan, həm qədim türk, həm qədim belə Marco Polo'dan başlayaraq Asiyadan gəlmə ənənələrlə olan reseptlərlə hazırlanıb bu. Evet, senin yağın qızdı bu arada. Biraz böyle şey olsun. Onu istəyirəm. Göbək atsın böyle. Bəli, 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 bəli. Onu da ben burada işime devam edirəm. Hemen zeytinyağım qızdı benim. Aha. Ben buraya atıyorum toyuqlarımı. Cis etdi. Emre, o bizde spagetti alfredo, düz mü? Spagetti alfredo olacak, böyle. Yeri gelmişken, aziz tamaşaçılar, spagetti alfredo, bunun fettuccine alfredosu da olur, hatta makaronla hazırlasanız, daha doğrusu bunların hamısı zaten makaronda, spagetti de, fettuccine de, növləri spiralla da hazırlasanız, olacak mesela spiral makaron alfredo. Esas bunun hazırlanma yöntemidir. Çok adam elə bilir ki, alfredo, İtalyan mətbəxinə aiddir. Xeyr, bunu hazırlayan İtalyan bir əmi olub. 1900'ün əvvəllərində adam köçüb gedib Amerikaya və orada, belə deyim də, evdən özü ilə İtalyadan apardığı makaron olub. O makarona nə qatım, nə edeyim ki, bu Amerikada bunu satım, böyük bazar. Adam ona bir balaca toyuq qatıb, bir balaca, məsələn, qaymaq qatıb, bir balaca əlavələr eləyib və həqiqətən də bu dəqiqə dünyanın sayılıb seçilən restoranlarında verilən yeməklərdən biridir. Spagetti alfredo, fettuccine alfredo, düzmü? Düzdür. Hepsi ilə olar. Yəni, hamısı ilə. İndi deyirəm, Əmrə, səndə o fərasət olsa, məsələn, götürəsən ərişdəni, aparasan məsələn Amerikaya və yaxud da Avropaya, ona nəsə qatasan, bir 100 ildən sonra bizim nəvələrimiz Avropaya gedəndə desinlər ki, burada belə bir yemək var. Məsələn, şeydə, ərişdə əmretto. Ha, kişi, ben onu çoxdan yapmışam, senin haberin yok. Neyləmsən? Yok. Neyləmsən, benim haberim yok. Yakında eləyəcəyiz, burada sürpriz olacaq. Buradan flash, Əmrə tezliklə, yeni yeməkləriylə. Şok, şok, şok. Nə tərmənləm məzələnir, nə tərmənləm məzələnir. Onu eləyərlər, sonra deyərlər. Eləyəcəm də, eləyəcəm. Mənim yağım qızdı, mən bildirçinləri... Jabalıcını at, bəli. Bəli, bildirçinlərimi əlavə edirəm tavaya. Bu bizim birinci bildirçin. Üzərindən rozmarinləri götürürüm. Cızırlamaya başladı. Ooo! Sesə qulaq verin, əziz dostlar. Mahnı oxuyur. Sən mahnı oxuya bilirsən? Oxuya bilirəm. Bir dənə belə bir qulağımı fısılda da. Oxuyum da. Oxu. Sən pişir, pişir. Neden saçların beyazlanmış arkadaş? Sana da benim gibi 40 dram mı var?
Sən məndən mahnı istəyəndə bilmirsən ki, başına iş açacaqsan Əmrə, başına iş açacaqsan. Evet, özümü böyle yandırıram ben. Neyse, birazdan ben de neyse taparam ki sənə sataşım. Bizim bildirçinlər hazırlanır. Əmrə buradan belə baxır. Bizim derken benim, yani mənim düzelttiğim bildirçinlər kızarır əziz dostlar. Bakın, mənim. Əziz tamaşaçılar, Əmrə bu bildirçinlə nəsə elədiyi, nəsə gördünüz siz Əmrə. Bunu turşulayan da mənəm. Bunu ləvəngisinin içinə dolduran da mənəm. Sobaya qoyan da mənəm. Sobadan çıxardan da mənəm. Tavada onu qızardan da mənəm. Hər şeyini mən hazırladım. Oh, nə qəşəng qızardı Əmrə. İyi də tər gəldi. İyi də var. İyi də var. Müthiş. Həqiqətən də müthiş. Oh, əsl steak tavası kimi qızartdı bunu. Möhtəşəm Əmrə. Tava çox gözəl amma. Tava süper. İstiliyi o qədər yaxşı yayır ki. Bəli. Yəni birbaşa həmin o qızartını verir. Bak, eyni şeyi burada da görürəm mən. Bak, toyuqların hamısı eyni beyazlıqda. Görsən? Bəli, biri sarı, biri ağ deyil. Yox, hamısı eyni beyazlıqda. Hamısı eyni cür qaydada pişir. Bunu hər tərəfli qızardacaq mən. Bəli. Təlin abicim, göbələklərimiz və toyuqlarımız qavruldu. Həmən bunu dadlandırmaya davam ediyoruz. Karda doğranmış sarımsak. Sarımsak əlavə edirik. Tərən abicim. Bəli. Gördüyün gibi bak, ne kadar sütlü qaymaqlı yapsak da kıvamı aldı. Biz onun içine indi neyi alabiliriz? Tatlandırıyoruz. Ədviyyat. Benim vaxtım geldi. Bəli. Əmrənin artistliyinə başlayırıq. Bəli. Mən karıştırıram. Ne yapıyoruz? Orkan gözüm burada olsun. Birazcık duz. Duz. Duzu gördünüz ne zaten? Qara istiyod. Bəli. Bir parça. Ah. Ve. Başlara bak. Dokuzluqdan vurur sən Əmrə. Yine bakar mısın? Bəsdir. Ve oregano. Ak bir daha bakma. Artistliyim her şeyle. Evet, sosumuz çok güzel oldu. Tərlan abicim, şimdi orada makaronumuz vardı. Programdan qabaq haşlayıp qırağa koymuştuk. Bəli, verilişdən əvvəl biz spagettimizi hazır olmağına bir tık kalmış götürüp süzüp hazır koymuşuq. Onu Alfredo'ya qatacağıq. O toyuqla, qaymaqla bir yerdə o sarımsağın dadını, toyuğun dadını, qaymağın dadını çəkəcək özünə. Bəli, kömək eləyim mən sənə? Yox, yox. Şuradan bir parçasını ayıracağım sadəcə o qədər. Aha. Tamamdır. Sən bunu qarışdıra bilərsən. Bəli, qarışdırın. Eline de yakışmır, eline de yakışmır, eline de yakışmır. Şöyle karıştırsın bunu şu şekilde. Attır attır, şöyle çevire çevire. Bakın bakın. Gördün bak şöyle. Başladı, başladı artistliler. Bakın, bakın Aziz Tamuşası, artistliği eliyor. Sen böyle çorba karıştırırsan sanki. Yaman kaldı. Artist. Bəli, mənəm. Efendim, Talancı. Çirk eliyir buraları. Özü yığıştırmır axı. Köməkçim var, köməkçim temizliyor. Hər dəfə mən üstümə qoyub yedir. Hər dəfə yox, hər dəfə yox. Buraları təmizləməyi. Onu danışan, görə yəni hər yeri dağıdır. Danışanda düzgün danış. Mən də yığıram, mən də hazırlayıram, silirəm. Əmrə, ümumiyyətlə bizdə belə bir söz var da. Deyir, gəl əyri oturaq, düz danışaq. İndi bax, sən dibdik durmuşsan qabağımda, deyirsən ki, gəl düz danışaq. Onu demək üçün sən ilk növbədə belə eləməlisən. Əyri durmalısan və bacardığın qədər əyri də. Belə bir şey durmalısan. Gəl şöyle. Düz danışaq. Gəl düzün danışaq. Yeterdi. Gəl sağa. Yaxşı Əmrə, mən sənə göstərərəm. Tələn abicim, bu arada makaronumuz, yəni spagetti alfredomuz, bəli. Doymaq makaronlarıyla. Yox, böyle koku. Müthiş. Ne yapıyoruz? Dostlar, bu da mənim aşbazım. Pendiri qatmaq yadından çıxıb, belirmək hazırlayırlar. O onun üstünə gəlecek. Canım benim, ver. Zorlarsın, hə? Tabii ki. Niye burada iki çeşit var? Bir tanesi şimdi az bir şey, edviyat gibi, biri de üstüne. Çok az bir şey veriyoruz böyle. Özüm inanmıyorum. Şimdi her şey bir gra, bir tane hatırlatma yapmak istiyorum ben. Neyini mi? Duzu istedim? Hatırlatma. He, hatırlatmayı değil. Burada duzu çok fazla vurmuruk. Neye göre? Parmesan peyniri, duzlu peynir, Teren abicim.
Hem biz duz atar hem de parmesan atarsak çok tuzlu gelebilir. O yüzden duzu mümkün mertebe az şekilde istifade edelim. Olur mu? Parmesan tadına bakın. Tabii ki duzudur. O kadar duzlu değil. Duzlu. Normal. Normal mı? Bence duzlu. Ama yok diğer. Diğer tadıma lan. Ha o diğer peynirlere bakalım. Kocalmak zordu da. Böyle sıra zalama sandalları. Evet, makaronumuz hazır. Hemen tabaklayalım mı? Bizim diğer salatımız hazır. Koy bir kenara tabağa hemen. Sonra. Bunu bağlayalım. Söndür onu. Bizim salatımızın da her bir erzakı hazırdı. Düğüsü soyuyup halihazırda biz kısa bir aradan sonra siz reseptlerle tanış olduğumuz müddette şefin boş kablarıyla karşınızda olacağız. Bənövşəyi düyü salatı. Əvvəlcədən suda isladılmış düyü duru yağda qovrulur. Düyünün hazır olmasına biraz qalmış, üzərinə su əlavə edilir. Yumşaldıqdan sonra isə çuğundurun 150 qram sıxılmış şirəsi onun üzərinə əlavə edilir. Hazır olduqdan sonra bir kənara qoyulub düyünün soyumasını gözləyirik. Düyü soyduqdan sonra bunun üzərinə konservləşdirilmiş qarğıdalı, xırda doğranılmış turşu xiyar, cəfəri, şüyüd və zövqə uyğun olaraq duz əlavə edilir. Yalnız bundan sonra üzərinə duru yağ və nar şərəb əlavə olunur və masaya servis edilir. Südlü qarğıdalı şorbası. Şorbamızın hazırlanması üçün əvvəlcədən 25 qram duru yağ, 50 qram kərə yağı qazana əlavə edilir. Yağ qızdıqdan sonra 50 qram un qazana əlavə olunub, qoxusu çəkilənə qədər yaxşıca qovrulur. Daha sonra qazana 300 qram süd, biraz sonra isə 300 qram bulyon əlavə edilir. Şorbanın qaynamasına az qalmış, qazana konservləşdirilmiş qarğıdalı əlavə edilir. Şorbamız hazır olandan sonra isə ayrıca bir tavada kərə yağına biraz qırmızı paprika biberi, biraz qırmızı şirin biber və pul biber əlavə edilib yaxşıca isidilir. Bundan sonra alınan qarışımı şorbanın üzərinə əlavə edib masaya servis edirik. Spagetti Alfredo. Yeməyin hazırlanması üçün əvvəlcədən 50 qram duru yağ və ya kərə yağı qazana əlavə edilir. Yağ qızdıqdan sonra xırda doğranmış toyuğun döş əti qazana əlavə edilir. Toyuğun döş əti yaxşıca qızardıqdan sonra üzərinə xırda doğranmış göbələklər əlavə edilir. Yeməyin suyu çəkiləndən sonra üzərinə 2 diş əzilmiş sarımsaq əlavə edilir. Yalnız bundan sonra 200 qram qaymaq yeməyimizin üzərinə əlavə edilir. Yeməyin qaymağı qatılaşandan sonra üzərinə duz, istiyot, quru reyhan və rəndədən keçirilmiş parmizan peyniri əlavə edilir. Ayrı bir qazanda spagetti makaronumuz al dente şəklində əvvəlcədən hazır edilir. Onun suyundan bir çömçə alınan qarışımın üzərinə əlavə olunur. Sonra spagettinin özünü də bu qarışıma əlavə edirik. Spagetti Alfredo yeməyimiz hazır olan kimi masaya servis edilmək üçün üzərinə parmizan peyniri əlavə olunur. Bildirçin ləvəngi. Yeməyimizin hazırlanması üçün əvvəlcədən bir neçə bildirçin duzlanıb, istiyotlanıb, alça turşusu da vurulduqdan sonra bir kənarda bir neçə saat gözlədilir. Keşu ləvəngisinin hazırlanması üçün 150 qram keşu rəndədən keçirilir. Bundan sonra isə bir baş soğanın suyu sıxıldıqdan sonra ləvəngimizə əlavə olunur. Daha sonra duz, istiyot və zoğal turşusu ləvəngimizə əlavə olunaraq yaxşıca qarışdırılır və bir kənarda gözlədilir. Ləvəngimiz zoğal turşusunun rəngini yaxşıca tutması üçün bir gün əvvəlcədən hazırlansa daha yaxşı olar. Hazır olan ləvəngilərimiz bildirçinlərin içinə doldurulur, əvvəlcə 180 dərəcə istidə sobada hazır olana qədər bişirilir. Daha sonra isə tavada kərə yağında hər tərəfi qızarana qədər qızardılır. Bildirçin ləvəngisi masaya zoğal və alça turşusu ilə bir yerdə servis edilir. Əziz tamaşaçılar, reseptlərlə tanış olduz və biz son nə işlər gördük, onları da sizə deyək. Düyü soyudu və nə elədin salatı? Qarğıdalı vurduq. Aha. İçinə xırda doğranmış xiyar turşusu vurduq. Hı-hı. Zeytinyağı. Və nar şərəb. Duz. Ədviyyə, istiyot vururuq, hə? Yox. Duz vururuq, nar şərəb vururuq, zeytinyağı vururuq və doğranmış xiyar turşusu ilə qarğıdalını əlavə edəndən sonra
şefin tabağına, şefin boş qabına düzmüşük, hazırdır. Və mən neynədim? Həmin siz reseptlə tanış olanda kaplama dediyimizi hazırladıq. Şit yağı və zeytun yağının qarışığından qarışığını qızdırıb içinə bolluca pul biber və qırmızı biber əlavə elədim. Onu da şorbamızın üzərinə əlavə elədik. Həm ona acılıq verəcək, həm də görüntü olaraq şef tabağı olaraq daha yaxşı göstərəcək. Digər bildirçilərimiz və spagetti Alfredo'ya heç bir şey əlavə eləməmişik. Necə hazırlanmışdısa elə idi. Şefin tabaqlarına baxın və Orhan, qiymət verin. Orhan, gəl gəlin kokusuna bax Orhan, gəl. Gəl annem, gəl, gəl. Sən desən ki, mən sənin əlindən yemək yemirəm, mən inciməyəcəm. Amma gələn verilişə sən yoxsan, yersən. Bax. Orhan, böyle. Kamera yanlış sallıyorsun Orhan. Güzel, bak düzünü. Ya böyle. Yok, düzünü de. Düzünü de. Ben de bakacağım onun tadına. Ben de düzün diyeceğim. Gözüne. Bak. Şöyle bıldırışının ayağını alayım. Yeri gelmişken sen bir şey deyin, Orhan yemeğinin dağlı hoşuna gelir diye gitmiyor, gayetmiyor yani. Bunlar ama. Ama o yerine gayetmezse biz şeşerim yiyeceğiz. Evet Orhancığım, sen git, evet. Biz yiyelim. Git, git Orhan, git. Mükemmel. Selan abi. Selan abi. Selan abi. Selan abi. Biz Orhan'a yemeği yedizdirdik. Orhan'ın yemeklerinin dağlı o kadar hoşuna geldi. Orhan buradan çıkmırdı. Yani az kalmıştı ki böyle kalkıp burada oturaydım. Verin lan yemeği. Böyle bir şeydi. Ama mütləq siz yoxlayın. Emre de yiyir. Gel buraya, gel, gel, gel yanıma gel. Gel yanıma gel. Bakın. Bu yemekleri pişirmekte bizim esas texniki köməkçimiz Emre deyil. 100 tane Emre kimisi gelər gedər. Ama Frankenin mətbəx sobası, Ankastre sobası əvəz olunmazdır. Həqiqətən də istədiyimiz istiliyi ala bilirik, istədiyimiz o qızarmanı da, pişməni də ala bilirik. Möhtəşəm idi bu yeməklər. Ben bir şey deyim. De. Axırı. Yəni, hakikaten çok lezzetli olmuş, eline sağlık. Düzə düz. Teşekkür ediyoruz, herkese hayırlı günler. Saldırın çocuklar, saldırın. Saldırın. Doymaq məhsullarının baş sponsorluğu ilə Franke Mətbəx avadanlıqları, BF Home Mətbəx əşyalarının sponsorluğu ilə Mətbəx işimə baxdınız.